Çox əziyyətlər olubdur. Yetim olmuşum. Anam çıxıb gedib ayrı ara. Bir ben saxlayıb bizi. Allah Teala bu insanın aklı elinden almış. Gideli kəndində hal-hazırda 360 nəfərə kimi insan yaşayır. Kəndimiz kənd təzərrüatı ilə məşğuldur. Tezdən duruq. Saat haradasa 6-da, martdan sonra 5-ə işləmiş dururuq, onu farağatlayırıq. Belə ki, onu balalarını əmizdiririk, atlarını təmizləyirik, xəstə varsa onlara nəzarət edirik, südün sağırıq, növbata gedənləri növbata yola salırıq. Çəpişlərinlə əmizdirilməsi gündə 2 dəfə həyata keçir, səhər, axşam. Həm də ki, bunları gündə 2 dəfə altını, küləşin təmizləyir, quruluyuruq. Bunları dəzdən yığırıq yerinə, bir də axşam, saat 5-6 arası bir də əmizdiririk. Düz 3 aylığına qədər bu proses davam edir. Atam gedib müharibəyə. Qalmışıq, iki bacıyı, bir qardaş. Dayım saxlayıb bizi, Bığırda. Bığır kəndini. Sonra köçüb bura gəlmişik ara. Soyumuz gidəldə olur. 4 qızım olub, 1 oğlum. 2 nəvəm, nəticəm. 17 dənə nəticəm. Deməli, bir günü qazanırdı, 10 kilo buğda, 5 kilo qardalı. Qardalını mən daşıyırdım, furqunla xırmana. Canım sənə deysin, ondan sonra qışçım sənə, ondan sonra qarğılçı işləmişəm. 20 il bağlarda. Nətər deyimi, gəlib burada dolanmışıq, vermişıq, əl-əla dolanmışıq, ər-arvat. Kasıbçilik. Allah bir cəmatın çox zəl günən ölüb. 41-də, 42-də, 43-də, 53-də hələ arpa yerdi cəmat, arpa olayı.
Bunlar bizim süt gülən nəylərimizdir. Çox çətindir, çəkmişim, yetim olmuşum. Qolxoz işinə getmişəm. Bastan əkirdik çayda, biçim biçirdik. Ot yığırdık, ala eləmişik, kətmə vurmuşuk. Bu çətindir. Uşağı belimə bağlayıb çaya getmişəm. İşləməyə, axşamadan işləmişik. Üç vedirə su ilə dolanıb cəmaat burada, üç vedirə. Kəndə həyatda, Allah şükür, çaydan su çəkiblər kəndə. İndi yaxşıdır. Deyirlər ki, indi çörək qaradır, nə qara, kəpəyi bişirib cəmaat yəbqir birdən. Allah, qarqızalını zoğu çəkiblər, onu eləyib yəbqir. Elə dolanıb cəmaat, indi dolanmaq yaxşıdır. Köşən üstümə, torpaq da üstümdə. Bir təhər-təhər dikmiş bu öyü. Çox çətinliyim, çox iyi, çox məndən kişi. O da yetdi, mən də yetdim. O vaxta yaxşı deyil ki, dünya ki. Hükümət yağı belə eləməl, nə Bakıda, nə burada. Ayrı pişirirlər, ayrı yeyəm. Bax, keçəti yemirəm, qoyun əti yemirəm. Mal əti olsa yeyirəm, olmasa yemirəm. Süt yeyirəm sabah-sabah. Thank you.
Mənim ata yaşımı götürəndə mən 90 yaşımdan keçmişəm. Mənim bugündən sonra nə arzum olacaq? Qocalmışam. Canım sənə deyirsə, Allah saxlasın uşaqları. Mən bugün oranı gözləyirəm, 2 metr anı. Qəbri. Allahdır da bu gecə aldı canını, gedəcəksən daha.